Zəngin Hövzələr layihəsi çərçivəsində Aidiyyə İctimai Birliyi, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə 5000 ədəd qızıl xallı balığının körpələri Göygölə buraxıldı. Məqsəd Göygölün balıq populyasiyasının artırılmasıdır. Çünki Göygölün faunası olduqca zəngindir və göldə qorunmaqda olan forel balıqları yaşayır. 2021-ci il üçün 5 milyon 500 mindən artıq balıq körpəsinin təbii su hövzələrinin buraxılması nəzərdə tutulur. Bildiyiniz kimi bizim artıq tədbirlərimiz çox sevindirici haldır ki, artıq işğaldan azad olunmuş ərazilərdə də tətbiq olunur. Həmçinin Respublikanın digər regionlarında da bu kimi tədbirlər təşkil olunur. Növbəti planlar barəsində düzdür. Planlar çoxdur, genişdir. Əvvəlcədən bu barədə sizə məlumat veriləcək təbii ki, hal-hazırda bu planın dəqiqləşdirilməyibdir, amma bu yaxın günlərdə yenə də balıq buraxılışı nəzərdə tutulubdur. Məqsəd də ümumiyyətlə təbii populyasiyanın bərpasına köməklik məqsədi xarakteri daşıyır və keçən ildən fərqli olaraq artıq bu il nəzərdə tutulan miqdardan daha artıq biz balıq buraxılışını nəzərdə tutmuşuq. Göygölə gəlib onun gözəlliyindən danışmamaq mümkün deyil. Bakıdan təxminən 400 kilometr uzaqlıqda yerləşən Göygölün ərazisində ümumilikdə 19 göl var. Göl dəniz səviyyəsindən 1556 metr yüksəlikdə yerləşir. Göygöl hazırda unikal dağ gölü ekosisteminə malikdir. Gölün uzunluğu tam 15 kilometr, dərinliyi 93 metrdir. Füsünkar təbiətə malik olan göl turizm kompleksi kimi də istifadə olunur. Göygöl Milli Parkı hazırda karantin qaydalarına uyğun şəkildə fəaliyyət göstərir. Göygöl Milli Parkı ən çox turizm potensialı olan milli parklarımızdan biridir və deyərdim ki, birincisidir. Çünki burada il ərzində turist axını müşahidə olunur, həm yaz fəslində, həm qış fəslində. Yəni ilin soyuq və isti fəslinə baxmayaraq daim bura həm xarici turistlərin maraq mənbəyindədir. Eyni zamanda da yerli turistler gəlirlər Milli Parka. Qeyd eləmək istəyirəm ki, 2021-ci ilin təkcə 4 ay ərzində 12 mindən çox artıq turist Milli Parkı ziyarət edib və burada 10 turizm marşrutu fəaliyyət göstərir. Bu turizm marşrutları boyunca təbii ki, buranın ekosistemi ilə tanış olmaq mümkündür. Bura çox qəşəngdir. Ata bizi tez-tez bura aparır. Bacımla gəldik. Bulaq betiririk. Çox bura qəşəngdir, çox xoşladım mən. Mən deyərdim ki, Azərbaycanın ən gözəl sərvətlərindən biridir Göygöl. Qış aylarında öz gözəlliyi var, yayda, yazda, payızda da öz gözəlliyi var. Ümumiyyətlə, Göygöl gözəl olduğu üçün ona fəsilin fərqi yoxdur. Biz hər fəsildə gəlirik, demək olar, qışda da gəlmişik hətta. Ancaq yaz, yay aylarında daha gözəldir. Yəni ki, burada gəlib rahat dincəlmək olur, hava qəşəngi olur ona görə. İndi səfər edəcəyimiz məkana çatmaq üçün xeyli yol qət etmək lazımdır. Qarşıda bizi uzun bir yol gözləyir. Bura qalxanda həqiqətən çox yoruldum, çünki 296 pləkən qalxdıq və Göygölü gəlib ziyarət eləyəndən sonra Maral gölə baş çəkməmək də mümkün deyil idi. Qalxdığım pləkənlər üçün peşman deyiləm, çünki bu cür gözəl füsünkar təbiəti görmək həqiqətən insana xoş təsir eləyir. Elə yol boyu qalxanda da bizim müşahidə eləyən nərgiz gülləri Maral gölün ətrafında da var. Maral göl dəniz səviyyəsindən 1910 metr hündürlükdə yerləşir. Gölün uzunluğu 700 metr, eni isə 500 metrdir. Azərbaycandan İradə xanım nəsə çəkir orada, gəl yaxınlaşaq ona. İradə xanım, siz yaman şəkillər çəkirsiniz. Yolda gələndə dediniz ki, uşaqlığınız elə bu ərazilərdə keçib. Bəli, bütün yol boyu özünüz də gördünüz ki, mən necə həvəslə can atırdım ki, gəlin Maral gölü, Göygölü görüm. Bütün milli parklarımız gözəldir. Ancaq deyərdim ki, Maral göl, Göygöl kimi bəlkə də gözəlliyi olan ikinci bir göl görməmişəm. Uşaqlığım burada keçib, buranın hər qarışı, hər nöqtəsi, hər gülü mənim üçün əzizdir. Tanrı bizə bu cür gözəllik bəxş edibdir. Gələk bu gözəlliyi həm qoruyaq, həm də gələk burada dincələk və bundan zövq alaq. Fürsətdən istifadə edib bildirmək istəyirəm ki, 10 milli parkımız var və bu Ramazan tətili günlərində bütün milli parklarımızda ziyarətçilər üçün, turistlər üçün proqramlar hazırlamışıq. Onlar gəlib bu tətil günlərində milli parklarımızda dincələ bilərlər və asudə vaxtlarını xoş keçirə bilərlər, ancaq bir şərtlə ki, karantin qaydalarına mütləq riayət olunmalıdır. Qeyd edək ki, Göygöl 1939-cu ildə Gəncədə baş vermiş zəlzələ nəticəsində yaranıb. Göygöl Dövlət Təbiət Qoruğu isə 1925-ci ildə Azərbaycanda yaradılmış ilk qoruqdur.